Nərimanov rayon polis idarəsinin 16-cı polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirlərinin nəticəsində odlu silahdan istifadə etməklə ictimai qaydanı kobud surətdə pozaraq xuliqanlıq cinayəti törədən və bununla da qəsdən sağlamlığa ağır zərər vuran Salyan rayon sakini əvvəllərdə məhkumluq həyatı yaşayan Azər Orucov saxlanılıb. Belə ki, avqust ayının 5-də gecə saatlarında Azər Orucov tanışı Ramal Sadıxovun idarə etdiyi Mercedes markalı avtomobillə Atatürk prospektinə gəlib və üzərində olan Winchester markalı ov tüfəngindən atəş açaraq paytaxt sakini Ziyadxan Sədiyevə ağır bədən xəsarəti yetirib. Saxlanılan zaman Azər Orucov ifadəsində törətdiyi cinayəti etiraf edərək, hadisə zamanı istifadə etdiyi odlu silahı Salyan rayonunda Kür çayına atdığını bildirib. Polis bölməsində hal şahidlərinin iştirakı ilə Azər Orucovun üzərində axtarış aparılan zaman ondan şəxsi istehlak miqdarından artıq çəkidə psixotrop maddələr olan metamfetamin və digər həblər aşkar olunaraq götürülüb. Olubdur belə aramızda münaqişə, getmişəm, vurmuşam, mən vurmuşam. Kimi vurdunuz? Ziyadxandı, Ziko deyirlər, nə deyirlər? Nəyə vurdunuz? Winchester. Neylə bir silahı? Atdım kirə. Saxlanılan zaman tutuldum, üstümdə bir balaca narkotika çıxdı. Nəyə?